Müsavat Partiyasının başqan müavini Tofiq Yaqublu vəzifəsindən azad olunub. Reportun əldə etdiyi məlumata görə, bununla bağlı partiya başqanı Arif Acılı sərəncam imzalayıb. Buna səbəb Tofiq Yaqublunun paralel olaraq Milli Şuranın üzvü olması göstərilib. Xatırladaq ki, Milli Şura 2013-cü ildə prezident seçkiləri öncəsi yaradılmışdı. Müsavat Partiyası da həmin zaman Milli Şuranın üzvü idi. Seçki bitdikdən sonra isə Müsavat Partiyi olaraq qurumu tərk etsə də, Tofiq Yaqublu fərd olaraq Milli Şurada qalmışdı. O, qurumun koordinasiya mərkəzinin üzvüdür. Tofiq Yaqublu reportu açıqlamasında məlumatı təsdiqləyib, lakin o vəzifəsindən azad olunmasının səbəbləri barədə danışmaq istəmədi.